Ayağı qırıq stollar, parçası sökülmüş oturacaqlar və daşa söykənən yazı masaları. Bu, Xırdalan şəhərində yerləşən Abşeron rayon mərkəzi kitabxanasının mənzərəsidir. Şəhərin əsas kitabxanası olsa da, şəraiti acınacaqlıdır. Tavanı qopub dağılıb, istilik sistemi yoxdur, pəncərələri isə selofanla örtülüb. Oxucu Rasim Abbasquliyev deyir ki, zal çox soyuq olduğundan kitab oxuya bilmir. Bura çoxdan da gəlib gedirəm, hansısa bir 10 ilə yaxındır. Yəni buradan kitab alıram, oxuyuram. Yəni, çox maraqlı kitabları var. Sadəcə biraz şərait yoxdur. Yəni şərait olsa lap yaxşı olar. Kitabxananın döşəməsi də pis vəziyyətdədir. Gördüyünüz kimi taxtalar bir-birindən aralanıb və qopub. Kitabxananın metodisti Pərvanə Muradova da şəraitdən narazıdır. Problem çox kritikdir demək olar. Ona görə ki, biz burada qışda çox əziyyət çəkirik. Çox soyuq olur. Nəmişlikdir. Kitabları qoymağa bu şkaflar, yəni demək olar ki, gərəksiz olub. 50-ci illərin inventarıdır. Direktor vəzifəsini müvəqqəti icra edən İsmira Şahbazova isə fikirlərini belə əsaslandırdı. Bu haqda aidiyyəti qurumlara məlumat verilib, ətraflı məlumat verilib, şəraitlə bağlı, inventarla bağlı. Bizə bildirdilər ki, yəni yaxın zamanda həll eləməyə çalışacağıq. Mədəniyyət Nazirliyindən ATV Səhərə bildirildi ki, bir sıra kitabxanalarla bağlı sistemli şəkildə iş aparılır. Müvafiq dövlət qurumları tərəfindən məqsədə uyğun hesab edildikdən sonra bu addımlar atılacaq. Rövşən Tahir, Beyrək Babayev, ATV Səhər.